Prezident İlham Əliyevin pensiyaçıların sosial müdafiəsini gücləndirmək məqsədilə əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncamı ilə pensiyalar artırıldı. Artım ümumilikdə 1 milyon 140 min pensiyaçını, yəni pensiyaçıların 93%-ini əhatə edir. Qərar hansı pensiyaçılara şamil edilir, pensiyalarda nə qədər artım var, indi təqdim edəcəyimiz sujetdə bütün bunlar ətraflı şəkildə izah edilir. Prezident İlham Əliyevin əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncamına əsasən, ölkədə əmək pensiyaları 11,4% artırılıb ki, bu da 93% pensiyaçını əhatə edir. Yəni bu artımdan sonra hər bir pensiyaçının təqaüdünün üzərinə aldığı məbləğin 11,4% artım olaraq gələcək. Əgər vətəndaşımız 300 manat pensiya alırsa, onun pensiyasında 11,4%, yəni 34 manat 20 qəpik artım qeydə alınacaq və artıq 300 manat pensiya alan vətəndaş bu ildən etibarən 334 manat 20 qəpik pensiya alacaq və nəticə etibarilə digər pensiya məbləğləri də buna uyğun hesablana bilər. Bəs hansı kateqoriyadan olan təqaüdçülər bu artımdan yararlana biləcək? Əgər əliliyə görə əmək pensiyası vətəndaş alırsa, onun pensiyasında artımlar olacaq. Eyni zamanda yaşa görə əmək pensiyası alırsa, yəni yaşı tamam olubsa, pensiya yaşı və əmək pensiyası alırsa, o halda da artımlar olacaq. Beləcə də ailə başçısını itirməyə görə əmək pensiyası kəsilibsə, həmin vətəndaşlarımızın pensiyasında da artımlar müşahidə olunacaq. Vətəndaşların pensiyasında artım yanvar ayından hesablanıb, yəni fevral ayında təqaüd alanlar yanvar ayının artım məbləğini də məhz bu ayda alacaqlar. Hazırda Azərbaycanda minimum pensiya 230 manat, orta pensiya məbləği isə təxminən 300 manat təşkil edir. Zümrüd İbrahimova, Rahil Bəhluzadə, ATV Xəbər.